son məlumata görə İstanbul danışıqlarının nəticələr artıq cəbhədə, Ukraynanın döyüşlər gedən bölgələrində də hiss olunmaqdadır. Rusiya Müdafiə Nazirinin müavininin dediyi kimi, Kiyev və Çernigov istiqamətlərində hərbi əməliyyatlar həqiqətən azalıbmı? Bu suala indi bizlə Kiyevdən birbaşa bağlantıda olan xüsusi müxbirimiz Amal Alışarlının cavab verməsini istəyirik. Amal, axşamınız xeyir, yəqin ki, sualı eşitdiniz. Vəziyyət necədir? Axşamın xeyir, Mümtaz. Eşitdim sualı, təşəkkür edirəm. Bəli, kritik günlərdən biri arxada qalır. Diplomatik müstəvidə hərəkətli saatlar yaşandı. Ara sıra cəbhə bölgələrindən döyüş xəbərləri də gəldi, ancaq ötən günlərlə müqayisədə bugün Ukraynada iri miqyaslı hərbi əməliyyatlar müşahidə edilmədi. Kiyev günü sakit keçirdi ki, bu sakitlik Ukrayna ordusunun vilayət ərazisində apardığı hərbi əməliyyatların uğurlu nəticələrindən qaynaqlanır. Paytaxta girişi şimaldan təmin edən yolların üzərindəki Slavutiç və İrpen şəhərlərinin Rusiya ordusundan azad edilməsi və nəticədə Rusiya hərbi birləşmələrinin paytaxtdan biraz daha şimala doğru uzaqlaşdırılması nəticəsində belə deyək, paytaxt iki gündür nəfəs alır. İkinci böyük şəhər Xarkovla da mütəmadi əlaqədəyəm. Hazırda orada da nisbi sakitlik var. Xarkova Ukrayna ordusu nəzarət edir. Ümumiyyətlə, aktiv döyüş əməliyyatlarının aparıldığı cəbhə bölgələrinə yaxın bütün iri şəhərlər Ukrayna silahlı qüvvələrinin nəzarəti altındadır. Çernihovu soruşdun. Günün birinci yarısında Rusiya hərbi birləşmələrinin tank batalyonu və artilleriya qüvvələrinə qarşı Ukrayna ordusunun dron əməliyyatları vardı. Bu əməliyyatlar başa çatdıqdan sonra, günortadan sonra Çernihov vilayətində də nisbi sakitlik hökm sürür. Digər tərəfdən cənub cəbhə xətti aktiv idi səhər saatlarında. Kırımdan Mikolayev şəhərinə Rusiya artilleriya qüvvələri tərəfindən raketlər atıldı, administrativ binalar dağıldı, zərər gördü. Ancaq bu dəqiqələrə olan məlumata görə cənub cəbhə xətti də sakitdi. Başnazirin müavini təxliyə ilə bağlı danışdı, bildirdi ki, Donetsk və Zaporojye bölgələrindəki kritik nöqtələrdən mülki əhalinin çıxarılması prosesi uğurla keçib, qismən Berdyansk, Melitopol və Kramatorsk, eləcə də Volnovaxa bölgələrindən Zaporojye şəhərinə təxliyələr mülki avtobus kolonları vasitəsilə həyata keçirilib. Qismən o deməkdir ki, proses tamamlanmayıb, növbəti günlərdə də eyni istiqamətlərdən təxliyələr davam edəcək. Bugün digər tərəfdən Ukraynanın gözü qulağı İstanbuldaydı. Diplomatik danışıqların birinci hissəsi başa çatdı. Verilən bəyanatlar, ictimaiyyətə açıqlanan müddəalar və açıqlamalar Ukrayna ictimaiyyəti üçün çox ciddi xəbər əhəmiyyəti daşıyır. Müşahidə etdiyim qədərilə həm ənənəvi mediada, həm də sosial mediada İstanbul görüşlərinin ilk hissəsi Ukraynanın tarixi diplomatik uğuru kimi qiymətləndirilir. Ancaq təbii ki, proseslər davam edir. İzləməkdə fayda var. Mən də Ukraynanın gündəmini izləməyə davam edirəm, Mümtaz. Bu saat üçün çatdıra biləcəklərim bunlardır hələlik. Təşəkkür edirik, Amal, ətraflı məlumat üçün.